için en çetin sualı vermek istedim. Azerbaycan kinosu bugün var. Onun bir mənzərəsi de var. Bu mənzərədə komersiya, xırda büdcəli komersiya filmleri artık yani öndədir, irəlidədir. Yani reytinga xidmət edən, tələbata, insanların tələbatına xidmət edən kino çəkilməkdədir və çox da dəbdədir. Yani ama hər halda bu mənzərəyə bir tərif vermək olar mı yani? Demirəm, tərifə layiqdir yoxsa yox. Yani bir tərif, yani bu bir dövrdür, mərhələdir. İndi bilmem, bir şey ipucu da vermək istəmirəm. Sadəcə yani bu mənzərənin tərifi nədir, düsturu nədir? Bu necə bir mənzərədir? Əslində belə deyildi. Biz çox təəssüf ki, təzə heç nə eləyə bilmirik Azərbaycanda. Hər şey kimlərinsə misalının əsasındadır. Lap yaxın Türkiyəni götürsək, Türkiye başlamışdı bu İvedik filmlerinden, İvedik hamısına deyirəm de, yəni ucuz filmlerine. Mesela Fransız filmine baxırdı, hansısa qəhrəmanları oynayırdı, ondan musiqini de götürüp koyurdular falan filan. Bir yol geldi. Yəni uzun zaman uşaqlar, gənclər və yaxud da böyük bir nesil vardı ki, sinemaya getmirdi. Sinema açıldı. Təbii mən bu ticaret mərkəzindeki sinemaların tam əleyhinəyim. Sinema ayrıca bir yer olmalıdır. Adamlar fikirləşmək ki, mən sinemaya gedirəm. Mən tutak orada popkorundan en beğenmediğim bir şey, mesela adam mesela çeyinə filma bakır. Bu hemen bu yeni medeniyetin getirdi, benim sevmediğim bir şey. Mesela Amerika'da bir Kanada'ya gittim, Toronto'da filme gittim, bezdim. Hamı çeyinir, hamı da içir. Söyledim ki, ben bir kere dediler ki, gidelim teze filme, sağ ol. Ben istemiyorum çünkü ben doğru əsəbləndim. 28 Molda yadındadır, bu Nuri Bilge Ceylan filmi gelmişti. Bir kardeşim balacasını da almamışdı, vedrəsini almışdı. Mən fikirləşdim ki, filmdə 3 saat 20 dəqiqə gedir yetirsin. Mən fikirləşdim ki, ilahi, bu nə qədər, nə vaxt bezib, bu, nə vaxt bu vedrə qutaracaq, nə vaxt buna dayanacaqlar. Biraz, yəni, klasik, yadımda da sovet vaxtı, bir şey yiyəndə də adamlar çox sakit yedirlər ki, xartıllamasın, dişin səsi gəlmir, çünki cəmaat diqqətlə baxırdı, filmə film kimi yanaşırdılar. İndi, bu, ona görə deyirəm ki, o mərkəzlərdən uzağın, bunlar bir çoxların məhv elədilər bu kino teatrları falanları, bankazada çevirdiler, çok təəssüf. Ticaret mərkəzində olmamalı. Ticaret mərkəzində adamlar gelip köynək almalıdır, ayakkabı almalıdır. Ama film, mədəniyyət biraz başka bir yerde olmalıdır. Bizə ne oxşuyur? Biz elə bir ki, nazirliklər yerleştirir şeydir. Mədəniyyət nazirliği şeydir yerleştirir, mesela Park Bulvarda. Ne kadar düzdür bu? Adam gelir Mədəniyyət Nazirliyinə, ayrıca binası vardı. Deməli, mədəniyyət ocaqları da biraz fərqli olmalıdır. Necə musiqi məktəbləri, necə, nə bilmə, o biri, şahmat məktəbi. Diye bildiğim, ola bilsin biz hemen o yolu keçirik, yani klasik yolu keçirik, yani necə? Başlayır, adamlar sinemaya örgəşirlər, gəlirlər filmlərə baxmağa və sonra bu adamlar yavaş-yavaş, sadece orada bir məqam var, onu düzgün eləsələr, yani nədir? Bu bizimkilər çəkirlər İvedik filmləri, Xoxan məsələn filan, Xoxan mənə inciməsin. Xoxan filmi, məsəl üçün, o filmdən gələn gəlirdən milli müəllif filmlerinin inkişafına hansı fond ayrılmalıdır? Bunun bir çox Fransız, Türklərdə də bu var. Mən bilirəm ki, məsəl üçün İvedik'e baxdıqları qədər Nuri Bilge Ceylan filmi, ne heç baxmıyor. Nuri Bilge Ceylan'a daha çox Avropa baxır, daha çox Amerika baxır. Öz ölkəsində o pulu yığa bilmir, deyə bildim, qaytara bilmir pulunu. Amma bu İvedik kimi filmlər, ha-ha-hi-hi, göbəyə qədər olan filmlər əməli başı pul götürür, kassa gətirir. Ama bir mesele var. Cemaat gelir sinema. En azından sinemaya başlayıp maraqlanmağa. Deyebildim. Sabah dünen güldüğüne gülebilmir artık. Çünkü o kadar ucuz zarafatdır. Adam da eyni zarafatdır. Təşək edin, ben 10 defa gelip size eyni anekdotu danışsam. Oxu deyirsin ki, vallahi bilirəm, Eda, demə. Artık bilirəm. Mən fikirləşdim ki, bunların anekdotları bir gün qutaracaq. Buna başlayacaklar, biraz o komediyanı belə janr filmleri olacaq. Təbii, dram olacaq, falan olacaq. Ama biraz ciddiləşməyə doğru biraz bu rejissorlar ki özlərini, o mərhələ keçəcək. O mərhələ hökmən keçməlidir. Yəni bu artıq təkamül nəzəriyyəsidir də. Bizlik də deyil. Bu proses getməlidir. Çünki adamların özündə də müəyyən bir dəyişikliklər baş verir də. Hələ indi acıq. Hələ adi şeyə gülə bilərik. Hətta söyüşlər də qoya bilərik filmin içinə. Hətta oğlan öz nişanlısına gedib bu filmə baxa bilər, gülə bilərlər bir yerdə. Mən anlamıram təbii, amma bu müasir dövrdür. İnkişafın da qarşısını keçmək olmaz heç nəyinə. Və o satılan biletlərdə mən biləm ki, bir köpük də Azərbaycan Milli Kinosunun inkişafına bir köpük də gəlmir.
o yanaşma değişmeli. Birincisi dövlət səviyyəsində değişmeli. O yanaşma ki, kardeşim bu 7 manatdan 50 qəpik her adamdan məsələn gedir Azərbaycan sinemasının daxılına. Orada tutar ki, kimsə müəllif kinosu çekecek. O kinonu çekecek ki, yani o kitab olacaq. Dünyada belə bir ənənə var. Bütün ölkələrdə. Fransa'da, Türkiye'de, İngiltere'de, hamısında. Almanya dövləti 50 dənə film çekir. Mənim ilk prodüksiyonlarından biri Alman olubdu. 50 film çekir. Onun cəmi 5 dənəsi sinemaya çıxır, cəmaat baxır. Qalan 45-ini atırlar. Amma o ne için eləyir? Bu peşə yaşamalıdır, işləməlidir.